120-yə yaxın sahibkarın iştirak etdiyi forum çərçivəsində Beyləqan rayonunun iqtisadi potensialının reallaşdırılması məqsədi ilə prioritet hesab olunan ixtisaslaşdırılmış yaşıl marketin, müasir heyvandarlıq kompleksinin, meyvə-tərəvəz emalı və bitki yağlarının istehsalı zavodlarının, intensiv bağçılıq, tərəvəzçilik və cins heyvandarlıq təsərrüfatlarının, ət kəsimi və pendir istehsalı müəssisələrinin yaradılması üzrə nümunəvi investisiya layihələrinin təqdimatı keçirilib, kiçik həcmli investisiya layihələrinin ümumi dəyərinin 100%-dək hissəsinin dövlətin güzəştli kreditləri hesabına maliyyələşdiriləcəyi bildirilib. Sahibkarlığa kömək Milli Fondunun icraçı direktoru Şirvan Abdullayev bildirib ki, 2016-cı ilin ötən dövrü ərzində 324 sahibkara 39,8 milyon manat güzəştli kredit verilib. Bu kreditlərdən istifadə etməklə investisiya layihələrinin reallaşdırılması 600-ə yaxın yeni iş yerinin yaradılmasına imkan verir. İşgüzar forum çərçivəsində Beyləqan və ətraf rayonlardan olan 60 sahibkara 5,4 milyon manat güzəştli kredit verilib. Verilmiş kreditlər əsasən heyvandarlıq, quşçuluq, biyan emalı və s. sahələrin inkişafına yönəldiləcək. Bu layihələrin reallaşdırılması 100-dən çox yeni iş yerinin açılmasına imkan yaradacaq. Forum çərçivəsində Beyləqanda güzəştli kredit ayrılmış pambıq əkini aparılacaq iri fermer təsərrüfatına baxış keçirilib. Qeyd edək ki, Prezident Cənab İlham Əliyevin tapşırığına uyğun olaraq Respublikanın 19 rayonunda 40 min hektardan artıq sahədə 29 iri fermer təsərrüfatı yaradılıb. Bu təsərrüfatların yaradılmasına 73,1 milyon manat güzəştli kredit verilib. Ruziyer Fulazadə, Şamxal Cəlloğlu, Loğman İsmailov, Dünya TV.